Məktəbli övladı olan valideynlərə şad xəbər. Övladınız nəqliyyat vasitələrindən pulsuz istifadə edə bilər. Belə ki, millət vəkili Fazil Mustafa məktəblilərin təhsil ocaqlarına gedib gələrkən nəqliyyat vasitələrindən pulsuz istifadəsi təklifini irəli sürüb. Onun sözlərinə görə bu sistem xarici ölkələrdə uzun müddətdir ki, istifadə olunur və ölkəmizdə də tətbiqi mümkündür. Ya güzəşdi onlara kartlar verilir, o kartlar vasitəsilə aylıq gediş-gəliş haqqının ödənməsi, çox cüzi bir miqdarda o kartları əldə eləyərək həyata keçirlər, ya da ki, məktəbli formasında olan şəxslərin nəqliyyat vasitəsindən sadəcə pulsuz istifadə etməsi nəzərdə tutulur. Bu formanı da uşaqlar hər zaman geyinmirlər, ancaq məktəbə gedib gələndə geyinlər. Ona görə də bu ziddiyyət yaratmayacaqdır və ictimai nəqliyyatı idarə edən şəxslər də bunda çətinlik çəkməyəcək. Millət vəkili bu addımın həm də az təminatlı ailələrə yardım olacağını qeyd edib. Bu nəqliyyat vasitələrində bütün kateqoriyadan olan məktəblərin pulsuz gediş-gəlişi zəruri bir addımdır. Ona görə ki, bu uşaqların təhsil alması gələcəkdə təhsildən yayılan müxtəlif neqativ yollara başvuracaq uşaqların sayının azalması deməkdir və həm də imkansız ailələrin hansısa bir şəkildə uşaqlarını məktəbə göndərmə imkanını əldə etməməsi deməkdir. Ona görə də biz bunu həyata keçirməliyik ki, hər kəs məktəbə başlayıq, çəkə bilsin, məktəbdən uzaq heç bir uşaq qalmasa, biz elə eləməliyik ki, uşaqlar bəhanə olmasın ki, məsələ, valideyn üçün ki, mən uşağımı məktəbə aparmağa vəsaitim yoxdur. Qeyd edək ki, bu təklifdə əsas hədəf məktəblilərin dərsdən kənarda qalmamasıdır.